Şəkidə narkotik vasitənin təsiri altında avtomobil idarə edən şəxs həbs edilib. Şəki şəhər rayon polis şöbəsinin dövlət yol polisi bölməsinin əməkdaşlarının keçirdikləri tədbirlər zamanı Qazel markalı avtomobilin sürücüsü Rövşən Vahidov təhlükəsizlik kəmərindən istifadə etmədiyi üçün ona saxla işarəsi verilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan bildirilib ki, yoxlama zamanı Rövşən Vahidovun narkotik vasitə qəbul etdiyinə dair şübhə yarandığından sürücü tibbi müayinədən keçirilib. Nəticədə onun narkotik vasitə olan marixuana istifadə etdiyi müəyyənləşib. Həmçinin şəxsi axtarış zamanı əvvəllərdə dəfələrlə məhkum olunmuş Rövşən Vahidovdan marixuana aşkarlanıb. Faktla bağlı cinayət işi başlanılıb. Məhkəmənin qərarı ilə həmin şəxs barəsində həbs qəti imkan tədbiri seçilib.